Bugün bir masa arxasında verilişimizin qonağı, Şəkil şəhər 11 nömrəli tam orta məktəbin 2-ci sinif şagirdi Məmmədli Fatimədir. Mən sözü Fatiməyə verirəm. 27 sentyabr bugün 2-ci vətən müharibəsindən düz bir il ötür. Keçən ilin bu günü Azərbaycanı bütün bir Azərbaycan etmək üçün minlərlə oğullarımız üçün müharibəyə yollandı. Vətən müharibəsində bizə ən böyük dəstək qardaş Türkiyədən gəldi. Ağır günlərimizdə, çətin günlərimizdə bizim yanımızda oldular. Çiyin-çiyinə döyüşdülər. Mən Azərbaycan xalq adından Türkiyə xalqına təşəkkürümü bildirirəm. 44 gün sonra da vətən müharibəsində biz zəfər çalsaq da 3000-ə yaxın şəhidimiz, 10000-ə yaxın qazimiz oldu. Qazilərimiz bizim canlı şəhidlərimizdir. Onların dilindən vətən haqqını nə qədər dinləsək azdır. Onlar vətən üçün gözünün nurunu, əlini, ayağını, sağlamlığını vətən üçün qurban verdilər. Mən onlarla söhbət edəndə biz vətən üçün heç nə edə bilmədik dedilər. Bu qazilərimizə Allahdan şəfa diləyirəm. Azərbaycanın hər bölgəsi 100-ə yaxın oğlunu şəhid verdi. Nə qədər gülüşlər, xəyallar vətən sevgisi ilə bərabər şəkillərdə qaldı. Bu solan gülüşlər vətənin gələcəyini bərpa etdi. Şəhidimizin hər biri bir evlat, bir ata, bir yoldaş, bir dost idi. Onlarla birlikdə ailələrdə yaşarkən öldü. Ən acısı da budur ki, bizim 100-ə yaxın körpəmiz atası dünyaya gəldi. Ki bu körpələr bir ömür boyu ata qoxusu, ata nəvazişi, ata sevgisindən bir ömür boyu bilməyəcəklər. İlk öncə bu körpələrə yarsız qalan gəlinlərə, evlatsız qalan valideynlərə Allahdan səbir diləyirəm. Mən öyrəndim ki, torpağı su qarışanda palçıq, qan qarışanda vətən olur. Bayraq torpağa düşməsin deyə torpağa dönən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Vətənimə, Azərbaycanıma dərin huzur və başsağlığı verirəm. Güclü olmağı, birlikdə olmağı arzulayıram. Bizə tarix yazan şəhidlərimizi tarix boyu unutmamaq arzulayıram. 30 ilə sətində olduğumuz torpaqlara geri dönmək üçün vətən müharibəsi başladı. 27 sentyabrda Cənab Prezident İlham Əliyev səfərbərlik hərbi komandasatı elan etdi. Vətən üçün minlərlə oğulmuş çölü müharibəyə yollandı. Rəşadətli Azərbaycan ordusu əsgər və zabirlər adım adım irəliyərək düşməni geri çəkilməyə məcbur etdi. 44 gün sonra hərbi əməliyyatlar nəticəsində Müzəffər Azərbaycan ordusu 5 şəhər, 4 qəsəbə, 286 kənd işğaldan azad edildi. 27 sentyabrda Murovdağ, 3 oktyabrda Suqovşan, 4 oktyabrda Cəbrayıl, 9 oktyabrda Haldırut, 17 oktyabrda Füzuli, 18 oktyabrda Xudafərin, 20 oktyabrda Zəncilan, 25 oktyabrda Qubadlı, 8 noyabrda Şuşa şəhəri, Ağdərə və Zəncilan istiqamətindəki 3 şəhidlər işğaldan azad edildi. Qəhrəman əsgər və zabitlərimizin, 3000 şəhidimizin, 10000 qazimizin qanı canı bahasına biz vətən müharibəsində qələbə çaldıq. Prezidentimizin sərəncamı ilə hər il 8 noyabr Azərbaycanda təntənəli şəkildə zəfər günü kimi qeyd olunacaq. Bugün təkcə zəfər günü olmasın. Bugün torpaq uğrunda fədakarlıq mübariz günü olsun. Qoy bugün ən mübariz döyüşçünün günü olsun. Bugün samalar vətən marşını oxusun. Qoy bugün bayrağımız qürurla dalğalansın. Zəfər günü mübarək Azərbaycan xalqı. Cəbrayıl bizimdir, Füzuli bizimdir, Qubadlı bizimdir, Zəncilan bizimdir, Hadrut bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Çox sağ ol Fatimə, təşəkkür edirəm sənə.